Azərbaycan ordusunun 100 illiyi münasibətilə təntənəli hərbi parad 26 iyun 2018-ci il. Diqqət, diqqət, danışır və göstərir Bakı. Bir neçə dəqiqədən sonra Azərbaycan Respublikasının paytaxtı Bakı şəhərində Azadlıq meydanında silahlı qüvvələrin 100 illiyinə həsr olunmuş möhtəşəm hərbi parad başlanacaq. Bugün Azərbaycan Xalq Cümhuriyyəti ordusunun varisi olan müasir silahlı qüvvələrimiz öz güc və qüdrətini, eləcə də Ali Başkomandanın əmrlərinə hər an hazır olduğunu bir daha nümayiş etdirəcək. Azərbaycan ordusu müstəqil dövlətimizin poladlı ayağı, xalqımızın təhlükəsizliyinin, ölkəmizin ərazi bütövlüyünün təminatçısıdır. 100 il öncə qəbul edilmiş istiqlal bəyannaməsində deyilirdi: Azərbaycan özünü xarici müdaxilələrdən müdafiə etmək, daxili düşmən qüvvələri zərərsizləşdirmək üçün nizami orduya malik olmalı, özünün silahlı qüvvələrini yaratmalıdır. Müstəqil ordusu olmayan dövlətin milli dövlətçiliyi həmişə yad ellilərin təhlükəsi altında yaşamağa məhkumdur. Xalq Cümhuriyyəti dövründə ordu quruculuğu siyasətində milli his, milli birlik, milli iftixar, vətənə, torpağa bağlılıq əsas prinsipləridir. Bu prinsiplərə əsasən hər bir zabit və əsgər özünün tarixini, keçmişini, kökünü, soyunu bilməli, onlara qırılmaz tellərlə bağlı olmalı, vətənini, dilini, millətini sevməli, onların qeyrətini çəkməlidir. Müasir Azərbaycan ordusunun bugün siz bir daha güc və qüdrətini seyr edəcəksiniz. Hər bir Azərbaycan vətəndaşı, hər bir Azərbaycanlı fəxr edir ki, Azərbaycanımızın bugün güclü, qüdrətli ordusu var və bu ordu qarşısına qoyulmuş istənilən tapşırığı yerinə yetirməyə hər an hazır və qadirdir. Ordumuzun əsasının 1918-ci ildə qoyulmasına baxmayaraq, peşəkar Azərbaycan ordusunun yaradılması Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır və bu ordunu yaratmaq müdrik və qətiyyətli sərkərdəmizin xalqımız qarşısında ən böyük xidmətlərindəndir. 25 il öncə ümummilli liderimizin xalqın təkidli tələbi ilə Azərbaycan hakimiyyətinə qayıdışından sonra ordu quruculuğunun yeni mərhələsi başlamış və bu proses möhtərəm prezidentimiz cənab İlham Əliyevin rəhbərliyi altında daha da inkişaf etməkdədir. Doğma Azərbaycanımız dinamik sürətlə inkişaf edərək bütün sahələrdə, eləcə də ordu quruculuğunda böyük uğurlar qazanmış və bugün də ölkəmiz daha xoşbəxt gələcəyə doğru inamla irəliləməkdədir. Ali Başkomandan cənab İlham Əliyevin prezident kimi fəaliyyətində ordu quruculuğu məsələləri prioritetdir. Silahlı qüvvələrimiz dövlət səviyyəsində hər cür diqqət və qayğı ilə əhatə olunub. Bu, Azərbaycan əskərini sevindirir və onu daha böyük qələbələr qazanmağa ruhlandırır. 2016-cı ilin aprel döyüşləri zamanı və bu yaxınlarda Azərbaycan əskəri bir daha təsdiq etdi ki, o
Ali Baş Komandan Cənab İlham Əliyevin silahlı qüvvələrimizə, onun şəxsi heyətinə göstərdiyi diqqət və qayğıya böyük ehtimada cavab olaraq Azərbaycanın ərazi bütövlüyünü təmin etməyə hər an hazırdır. Xalq Cümhuriyyətinin 100 illik yubileyi münasibəti ilə keçirilən rəsmi qəbulda dövlətimizin başçısı Cənab İlham Əliyev demişdi. Biz Azərbaycan Xalq Cümhuriyyəti qurucularının arzularını reallığa çevirdik. Biz elə bir dövlət qurduq ki, əminəm, hər bir Azərbaycan vətəndaşı, hər bir azərbaycanlı bu dövlətlə fəxr edir. Mən tam əminəm, Azərbaycan Xalq Cümhuriyyətinin qurucuları bugünkü Azərbaycanı görə bilsəydilər, onlar da ölkəmizlə fəxr edərdilər. Həqiqətən də belədir, əziz dostlar. Bugünkü Azərbaycan reallıqları bir daha göstərir ki, müstəqillik ən böyük sərvətimizdir, ən böyük nemətimizdir, ən böyük xoşbəxtliyimizdir. Müstəqilliyimizin, xoşbəxtliyimizin keşiyində mərdliklə dayanan Azərbaycan Silahlı Qüvvələrinin 100 illik yubileyinə həsr olunmuş bugünkü hərbi paradda bütün qoşun növlərini təmsil edən 4000-ə yaxın hərbi qulluqçu tribuna önündən keçərək vətənə, xalqa, dövlətə, öz Ali Baş Komandanına sədaqətlərini bir daha bildirəcək. 240-dan çox hərbi texnika, 70-dən artıq uçuş vasitəsi, o cümlədən silahlanmaya yeni qəbul edilmiş zirehli texnikalar, raket və artilleriya silahları, hava hücumundan müdafiə sistemləri, helikopterlər, pilotsuz uçuş aparatları kimi müxtəlif növ ən yeni silah və texnikalar nümayiş olunacaq. Bugün paytaxtımızın azadlıq meydanında sözün həqiqi mənasında Azərbaycan hərb tarixinin yeni bir şanlı səhifəsi yazılacaq. Bu əziz gündə əbədi yaşar Ali Baş Komandanımız, müasir Azərbaycan dövlətinin qurucusu və memarı, xalqımızın ümummilli lideri, ulu öndər Heydər Əliyevin və şəhidlərimizin xatirəsini bir daha ehtiramla yad edir. Şəhid ailələrini, müharibə veteranlarını, döyüşlərdə sağlamlığını itirənləri, vətən əskərlərini, onların valideynlərini, Azərbaycanın uğurlarına sevinən hər kəsi, bütün dünya azərbaycanlılarını, əziz qonaqlar, sizi bir daha azadlıq meydanından salamlayırıq. Bayramınız mübarək olsun, əziz dostlar. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin 100 illiyinə həsr olunmuş hərbi parada Silahlı Qüvvələrin Baş Qərargah rəisinin müavini General Leytenant Ayaz Həsənov komandanlıq edir. Hərbi paradı Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Cənab Zakir Həsənov qəbul edir. Parad! Paraqat! Öndən
qarşı olmaq üçün qaravla al. Salam əskər. Azad. Ayağa. Al. Azad. Parad. Fərəqət. Salamlama vəziyyətini. Al. Diqqət. Mərkəzə. Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin Ali Baş Komandanı cənab İlham Əliyev. Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin Ali Baş Komandanı, qoşunlar, Azərbaycan silahlı qüvvələrin 100 ilində həsr olunmuş parada düzülüb. Müdafiə naziri general polkovnik Zakir Həsənov. Salam əskər. Əziz əskərlər, zabitlər, generallar, əziz hərbçilər, hörmətli qonaqlar, xanımlar və cənablar, mən sizi və bütün Azərbaycan xalqını Azərbaycan ordusunun 100 illik münasibəti ilə ürəkdən təbrik edirəm. Azərbaycan silahlı qüvvələrinin bütün şəxsi heyətinə yeni uğurlar, yeni nailiyyətlər arzuluyuram. Keçən ay biz Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyini qeyd eləmişik. Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən qəbul edilmiş ən önəmli qərarlardan biri Azərbaycan ordusunun yaradılması ilə qəbul edilmiş qərar idi. Əfsuslar olsun ki, Azərbaycan Xalq Cümhuriyyətinin ömrü uzun olmadı. İki ildən sonra
Respublika süqut etdi və Azərbaycan öz dövlət müstəqilliyini itirdi. Bu bir də onu göstərir ki, müstəqilliyi qoruyub saxlamaq onu əldə etməkdən daha çətin işdir. Azərbaycan dövlət müstəqilliyi 1991-ci ildə bərpa edilmişdir. Ancaq bildiyimiz kimi, müstəqilliyimizin ilk 2 ili ölkəmiz üçün çox ağır keçmişdir. Faciəvi illər idi. Sanki tarix 20-ci əsrin sonunda təkrarlanırdı. 1991-93-cü illərdə Azərbaycan böyük fəlakətlə üz-üzə qalmışdır. Ölkə idarə olunmaz vəziyyətdə idi. Müstəqilliyimiz formal, şərti xarakter daşıyırdı. Azərbaycan müstəqil siyasət apara bilmirdi. Ölkə daxilində daxili çəkişmələr, hakimiyyət uğrunda mübarizə vəziyyəti daha da ağırlaşdırırdı. İqtisadi tənəzzül, iqtisadi böhran hökm sürürdü. 1992-ci ildə Xalq Cəbhəsi və Müsavat tərəfindən dövlət çevrilişi vəziyyəti daha da ağırlaşdırdı. Azərbaycanda vəziyyət kritik həddə çatmışdı. Bundan istifadə edən Ermənistan xalqımıza, gənc dövlətimizə qarşı öz işğalçılıq siyasətini aparırdı və bu siyasət nəticəsində torpaqlarımızın bir hissəsi işğal altına düşmüşdür. Demək olar ki, müstəqilliyimizin ilk 2 ili Azərbaycanın gələcək müstəqil ölkə kimi yaşamasını sual altına qoymuşdur. Belə bir ağır vəziyyətdə Azərbaycan xalqı həmişə olduğu kimi müdriklik göstərdi. Ulu öndər Heydər Əliyevə müraciət etdi, onu hakimiyyətə dəvət etdi və ancaq bundan sonra, Ulu öndər Heydər Əliyev hakimiyyətə gələndən sonra vəziyyət sabitləşdi və Azərbaycan bu ağır vəziyyətdən çıxa bilmişdir. Müstəqilliyimizin ilk illərində nizami ordu yaradılmamışdır. Ayrı-ayrı silahlı birləşmələr Azərbaycanın ərazi bütövlüyünü qoruya bilməmişlər. Ona görə Ulu Öndər tərəfindən qəbul edilmiş bir çox önəmli qərarlar əsasında nizami ordunun yaradılması qərarı xüsusi yer tutur. Nizami ordunu yaratmaq üçün iqtisadi imkanlar olmalı idi. Məhz buna görə o illərdə Azərbaycanda çox ciddi iqtisadi islahatlar aparılmışdır. Xarici sərmayənin cəlb edilməsi təmin edilmişdir. Azərbaycan beynəlxalq təcriddən çıxa bilmişdir. Ölkədə aparılan siyasi və iqtisadi islahatlar vəziyyəti sabitləşdirdi və Azərbaycan ondan sonra, 1993-cü ildən sonra inkişaf və tərəqqi yolu ilə gedir. Bu siyasət bu gün də davam etdirilir. 1993-2003-cü illəri sabitlik və inkişaf illəri kimi tariximizdə qalmışdır. 2003-cü ildən başlayaraq bütün istiqamətlər üzrə işlər sürətlə gedir, o cümlədən ordu quruculuğu sahəsində. Ordu quruculuğu bizim üçün ən başlıca prioritet məsələdir. Bu da təbiidir. Çünki biz müharibə şəraitində yaşayırıq, müharibə hələ bitməyib, müharibənin birinci mərhələsi başa çatıb və bizim əsas vəzifəmiz ölkəmizin ərazi bütövlüyünü bərpa etməkdir. Qeyd etdiyim kimi, Ermənistan müstəqilliyimizin ilk illərində ölkəmizdə gedən mənfi proseslərdən, o cümlədən Xalq Cəbhəsi Müsavat tərəfindən başlanmış vətəndaş müharibəsindən istifadə edərək torpaqlarımızı zəbt etmişdir. Dağlıq Qarabağ əzəli Azərbaycan torpağıdır, tarixi Azərbaycan torpağıdır. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşamış, yaratmışdır. Beynəlxalq hüquq tərəfindən də Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Bütün beynəlxalq təşkilatlar
Azərbaycan ərazi bütövlüyünü tanıyır və dəstəkləyir. Və son illər ərzində dünyanın aparıcı beynəlxalq təşkilatları münaqişə ilə bağlı bir çox qərar və qətnamələr qəbul etmişlər. O cümlədən BMT Təhlükəsizlik Şurası 4 qətnamə qəbul etmişdir ki, orada da göstərilir ki, erməni silahlı qüvvələri işğal edilmiş torpaqlardan dərhal və gec şərsiz çıxarılmalıdır. Bu qətnamələr hələ də qüvvədədir və öz qüvvəsini itirməyib. Xalqımıza qarşı etnik təmizləmə siyasəti aparılmışdır. Xocalı soyqırımı törədilmişdir. 600-dən çox günahsız insan, onların arasında uşaqlar, qadınlar, qocalar, erməni cəlladları tərəfindən qətlə yetirilmişdir. Mindən çox insan itkin düşmüşdür. Bugün dünyanın 10 ölkəsindən çoxu Xocalı soyqırımını rəsmən soyqırım kimi tanıyıb. Azərbaycan heç vaxt işğalla barışmayacaq. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etməlidir və bərpa edəcək. Onun üçün güclü ordu yaratmalıydıq və bugün tam əminliklə deyə bilərəm ki, buna nail ola bilmişik. Bugün dünyada Azərbaycan ordusu güclü ordular sırasındadır. Ordu quruculuğu əsas vəzifəmizdir. Güclü ordunu yaratmaq üçün güclü iqtisadiyyatımız olmalıdır. Və biz bu istiqamətdə çox fəal işləmişik. Son 15 il ərzində Azərbaycan qədər iqtisadi sahədə inkişaf edən ikinci ölkə olmamışdır. İqtisadiyyatımız 3.2 dəfə artmışdır. İqtisadi potensialına görə Azərbaycan bugün özünü çox rahat hiss edir. Bütün aparıcı beynəlxalq təşkilatların reytinqlərində Azərbaycan ən qabaqcıl yerlərdədir. İnkişafda olan ölkələrin arasında inkişafa görə Azərbaycan dünya miqyasında 3-cü yerdədir. Biz öz hesabımıza yaşayırıq, heç bir yerdən yardım almırıq, buna ehtiyac da yoxdur və öz zəhmətimizlə qazanılan vəsaiti ölkə qarşısında duran əsas məqsədlərin həllinə yönəldirik. Onların arasında ordu quruculuğu birinci yerdədir. Deyə bilərəm ki, 2003-cü ildən bu günə qədər bizim hərbi xərclərimiz 15 dəfə artmışdır. Hərbiçilərin xidmət şəraiti yaxşılaşır. Son illər ərzində onlarla hərbi şəhərcik yaradılmışdır. Hərbiçilərin xidmət şəraiti çox yaxşıdır. Deyə bilərəm ki, hərbi hissələrimizin, hərbi şəhərciklərimizin 80% son bir neçə il ərzində yenidən tikilib və ya əsaslı təmir edilib. Növbəti 2-3 il ərzində tam bütün bizim hərbi şəhərciklərimiz təmirli olacaq və beləliklə bu məsələdə öz həllini tapmış olacaq. Hərbiçilərin mənzil, məişət məsələləri həll olunur. Qəbul edilmiş qərar əsasında 20 il orduda qüsursuz xidmət etmiş hərbiçilərə dövlət tərəfindən pulsuz mənzillər verilir. Bugün bizim hərbi hissələrimizdə 20 mindən çox mülki vətəndaş çalışır. Əvvəllər bu işlərdə əskərlər işləyirdilər. Biz əskərləri məişət işlərindən azad etdik. Eyni zamanda 20 mindən çox iş yeri yaradılmışdır mülki vətəndaşlar üçün. Ordumuz ən müasir silahlarla, texnika ilə təchiz edilir. O cümlədən Azərbaycanda istehsal olunan bir çox hərbi təyinatlı məhsullar ordumuzun potensialını gücləndirir. Bizim təşəbbüsümüzlə son illər ərzində 20-dən çox hərbi zavod yaradılmışdır.
Bu zavodlarda 1200 adda müxtəlif hərbi təyinatlı mallar istehsal olunur, ordumuzu təchiz edir. Eyni zamanda biz artıq hərbi məhsullarımızı ixrac etməyə də başlamışıq. Eyni zamanda Azərbaycan bir çox ölkələrdən ən müasir silah və texnikanı alır. Bugün bu silahların kiçik bir hissəsi paradda nümayiş etdiriləcək. Son illər ərzində ən müasir texnika və silahlar alınıbdır. Onların arasında yüzlərlə zirehli texnika, bir çox gözətçi gəmilər, hərbi gəmilərimiz, hava hücumundan müdafiə sistemləri, ən müasir standartlara cavab verən sistemlər. Onlarla döyüş təyyarəsi, yüzdən çox döyüş hərbi nəqliyyat helikopteri, ən müasir kəşfiyyat və döyüş pilotsuz uçuş aparatları, ən müasir artilleriya qurğuları, uzaq mənzilli raketlər, yaylım atəşli raket sistemləri, əməliyyat taktiki raket kompleksləri, bütün bunlar bizim hərbi gücümüzü artırır. Deyə bilərəm ki, maddi texniki təchizat baxımından Azərbaycan dünya miqyasında nadir ölkələrdən biridir. Bütün bunları biz ona görə edirik ki, Azərbaycan ordusu daha da güclü olsun. Ona görə edirik ki, hərbi potensialımız güclənsin. Ona görə edirik ki, görürük və dünyada gedən proseslər onu göstərir ki, beynəlxalq hüquq işləmir. Əgər işləsəydi, Azərbaycan torpaqları çoxdan işğalçılardan azad olunardı. Beynəlxalq təşkilatlar tərəfindən qəbul edilmiş qərar və qətnamələr icra edilmir, onların icra mexanizmi yoxdur. Güc amili dünyanın müxtəlif bölgələrində əsas amil kimi çıxış etməyə başlayır. Belə olan halda, əlbəttə ki, bizim apardığımız siyasət düzgün siyasətdir. Bu siyasəti biz uzun illərdir ki, aparırıq. Bu hərbi potensialı biz bir ilə əldə etməmişik. Bir neçə il ərzində ardıcıl siyasət nəticəsində, o cümlədən dost ölkələrlə səmərəli əlaqələr sayəsində biz dünyanın ən müasir silahlarını əldə etmişik və bu proses davam etdiriləcəkdir. Bundan sonra da Azərbaycan ən müasir silah və texnikanı alacaq. Buna nail olmaq üçün bizim dost ölkələrlə çox səmərəli əlaqələrimiz var, bizim böyük maliyyə resurslarımız var və güclü iradəmiz var. Ordumuzun döyüş qabiliyyəti artır. Mən dəfələrlə hərbi hissələrdə olarkən, vəziyyətlə tanış olarkən qeyd edirdim ki, Azərbaycanda çox yüksək vətənpərvərlik ruhu var. Azərbaycan ordusunun döyüş qabiliyyəti ən yüksək səviyyədədir və bunu yaxın tarix göstərir. 2 il bundan əvvəl Ermənistan xalqımıza qarşı növbəti hərbi təhribat törətmişdir. Bizim mövqelərimizi atəşə tutmuşdur. Mülki əhaliyə qarşı təcavüz etmişdir. Həm hərbiçilərimiz, həm mülki vətəndaşlar şəhid olmuşdur. Azərbaycan ordusu işğalçını cəzasız qoymadı. Onlara layiqli cavab verdi. Onları yerinə oturtdu. Uğurlu əks hücum əməliyyatı keçirərək işğal edilmiş torpaqlarımızın bir hissəsini işğalçılardan azad etdi. Ağdərə, Füzuli, Cəbrayıl rayonlarının bir hissəsi işğalçılardan azad edildi. 2000 hektar ərazi təmizləndi. Uğurlu əks hücum əməliyyatı nəticəsində minlərlə hektar torpağa Azərbaycan ordusu bugün nəzarət edir. Biz
ermənilərin bizim torpaqlarımızda, işğal edilmiş torpaqlarda qazdıqları səngərlərdə bugün xidmət göstəririk. Lələtəpədə bizim bayrağımız dalğalanır. Ağdərə dağlarında bizim bayrağımız dalğalanır. Biz strateji yüksəklikləri əldə etmişik və bu bizə çox böyük üstünlük verir. Aprel döyüşləri bizim şanlı qələbəmizdir. Azərbaycan əskəri, zabiti, generalı, Azərbaycan ordusu əsl qəhrəmanlıq göstərmişdir. Peşəkarlıq göstərmişdir, rəşadət göstərmişdir. Bir də göstərmişdir ki, Azərbaycan xalqı bu işğalla barışmayacaq. Bir də göstərmişdir ki, Ermənistan tərəfindən uzun illər ərzində yayılan onların ordusu ilə bağlı nağıllar mif idi. Biz bu mifi darmadağın etdik. Biz onların illər boyu yaratdıqları dırnaq arası möhkəm müdafiə xəttini bir neçə gün ərzində yardıq, məhv etdik. Aprel döyüşləri tariximizin şanlı səhifəsidir. Bu bayram ərəfəsində keçən ay Naxçıvanda, Naxçıvan Əlahiddə Ümqoşun ordusu tərəfindən aparılmış uğurlu əməliyyat nəticəsində 11 min hektar 90-cı illərin əvvəllərində ermənilər tərəfindən zəbt edilmiş torpaq azad edildi. Çox böyük mühəndislik işləri aparıldı. Çox böyük kəşfiyyat işləri aparıldı. Naxçıvan əməliyyatı yüksək məharətlə, peşəkarlıqla həyata keçirildi. Azərbaycan hərbçisi bir daha qəhrəmanlıq, rəşadət göstərmişdir. Biz strateji yüksəklikləri zəbt etdik. Biz indi strateji kommunikasiya yollarını nəzarət altında saxlayırıq və bir daha Naxçıvan əməliyyatı onu göstərdi ki, Azərbaycan ordusu güclü ordudur. Bir də onu göstərdi ki, biz istənilən vəzifəni icra edə bilərik və icra edirik. Böyük məharətlə, peşəkarlıqla və bundan sonra da Azərbaycan ordusu hər an hazır olmalıdır ki, öz ərazi bütövlüyünü bərpa etsin. Biz istəyirik ki, münaqişə sülh yolu ilə həll olunsun və Azərbaycanın apardığı siyasət bunun əyani sübutudur. Ancaq biz bir də demək istəyirəm ki, bu vəziyyətlə heç vaxt barışmayacaq. Biz elə bir güclü ordu yaratmışıq ki, düşmən bilməlidir ki, düşmənin bir dənə də olsun hərbi ya da ki, strateji obyekti olmasın ki, Azərbaycan ordusu onu məhv edə bilməsin. Düşmənin bütün hərbi hədəfləri, bütün strateji əhəmiyyətli məntəqələri Azərbaycan ordusu tərəfindən məhv edilə bilər. Bizim bugün nümayiş etdirəcəyimiz silahlar həm Azərbaycan xalqına bunu göstərəcək, həm düşmənə bunu göstərəcək, bütün dünyaya bunu göstərəcək. Ona görə hesab edirəm ki, məsələnin tezliklə, danışıqlar yolu ilə, ədalətli, həlli, Azərbaycanın ərazi bütövlüyünün tezliklə bərpa edilməsi qarşı tərəfində marağındadır. Azərbaycan getdikcə güclənəcək. Biz inkişaf yolundayıq. Bizim qarşımızda bütün yollar açıqdır, üfüqlər aydındır. Bundan sonra Azərbaycan yalnız və yalnız inkişaf yolu ilə gedəcək. Və Ermənistan bizimlə heç cürə rəqabət apara bilmir və bilməyəcək. Tarixi ədalət bizim tərəfimizdədir.
beynəlxalq hüquq bizim tərəfimizdədir. İqtisadi güc bizdədir. Hərbi güc bizdədir. Vətənpərvərlik ruhu bizdədir. Aprel qələbələri, Naxçıvan qələbələri bir daha ordumuzun, xalqımızın vətənpərvərlik ruhunu möhkəmləndirir. Bir daha Azərbaycan xalqını əmin edir ki, o tam arxayın ola bilər ki, bugün Azərbaycan ordusu istənilən vəzifəni icra etməyə qadirdir və buna hazırdır. 2016-cı ilin aprel döyüşlərində, 2018-ci ilin Naxçıvan əməliyyatında işğalçılardan azad edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırıldı. Bunun çox böyük mənəvi əhəmiyyəti var. Həmən o bayraqlar bugün bu paradda, azadlıq meydanında nümayiş etdiriləcək. Bu bayraqlar hərbçilərimizi qabağa aparırdı. Bu bayraqlar döyüşdə olan bayraqlardır. Bugün bu bayraqlar Azərbaycanın torpağında, işğaldan azad edilmiş torpaqlarda dalğalanır və bu parad üçün buraya gətirilibdir. Gün gələcək və bugün işğal altında olan torpaqlar azad olunandan sonra orada qaldırılacaq Azərbaycan bayrağı azadlıq meydanına gətiriləcək və hərbi paradda göstəriləcək. Biz bu müqəddəs günü yaxınlaşdırmalıyıq və yaxınlaşdırırıq. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan! Azərbaycan Respublikası Silahlı Qüvvələrinin 100 illiyinə həsr olunmuş hərbi paradda piyada parad heyətlərinin ən müasir hərbi və xüsusi texnikaların keçidi başlanacaq. Milli şahinlərimiz azadlıq meydanı üzərində öz məharətlərini, peşəkarlıqlarını bir daha nümayiş etdirəcəklər. Azərbaycan Respublikasının prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin dəfələrlə vurğuladığı kimi ordu quruculuğu dövlətimiz üçün ən başlıca məsələdir. Azərbaycan ordusunun müdafiə qüdrətinin, döyüş qabiliyyətinin artırılması, maddi texniki təchizatının yaxşılaşdırılması, o cümlədən hərbi qulluqçuların sosial müdafiəsinin gücləndirilməsi bu siyasətin prioritet istiqamətlərindəndir. İslahatların kompleks şəkildə həyata keçirilməsi ordumuzun aparıcı dövlətlərin orduları səviyyəsinə dək yüksəldilməsinə şərait yaradıb. Ölkə rəhbərliyinin həyata keçirdiyi uğurlu iqtisadi islahatlar ölkəmizin bütün sahələrdə inkişafına təkan verdiyi kimi hərbi büdcəmizin də qısa müddətdə dəfələrlə artmasına imkan yaradıb. 2018-ci il ordumuzda komandir hazırlığı və bütün səviyyədə olan komandirlərin real döyüş şəraitində qoşunların və silahların idarə edilməsi üzrə bacarıq və vərdişlərinin təkmilləşdirilməsi ilə elan edildi. Ölkəmizin təcavüzdən, silahlı hücumdan müdafiəsinin təmin edilməsi üçün Azərbaycan ordusunda əsas diqqət qoşunların döyüşə hazırlıq və səfərbərlik tədbirlərinə yönəldilib.
müasir təhdidlərə, risklərə, çağırışlara cavab vermək məqsədi ilə qoşunların döyüş qabiliyyətinin artırılması istiqamətində hər tərəfli kompleks tədbirlər icra edilir. Bugün bir daha qürur hissi ilə qeyd edirik. Ordumuzun silahlanmasına yüksək texnologiyaların tətbiqi ilə hazırlanmış ən müasir geniş ərazidə dəqiq məhv etmə qabiliyyətinə malik silah, sursat, döyüş texnikası qəbul edilib. Bu da ordumuzun qüdrətinin artmasına əvəzsiz töhfələr verib. Ali Baş Komandanın tapşırığına əsasən bu proses mərhələrlə davamlı sürətdə həyata keçirilir. Azərbaycan ordusunun əldə etdiyi uğurların arxasında heç şübhəsiz ölkə prezidenti Ali Baş Komandanın gərgin əməyi və davamlı qayğısı dayanır. Bugün möhtərəm prezidentimizi, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevi və xalqımızı bir daha əmin edirik. Azərbaycan ordusunun bütün şəxsi heyəti göstərilən etimadı daim doğrultmağa, torpaqlarımızı işğaldan azad edərək ərazi bütövlüyümüzü təmin etməyə tam hazırdır. Qələbə əzmi ilə xidmət edən ordumuz Ali Baş Komandanımızın rəhbərliyi altında xalqımızı gələcəkdə də əldə edilən uğurlar və nailiyyətləri ilə sevindirəcək. Yaşasın müstəqil Azərbaycan Respublikası! Xalqa, vətənə, dövlətə, öz Ali Baş Komandanına, Heydər Əliyev ideyalarına həmişə sadiq olan Azərbaycan ordusuna, Azərbaycan əskərinə eşq olsun. Parad! Silah! Çiğnə! Təntənəli! Marşla! Bölüçlərlə! Məsafə! Bir cüzüqdar! Birinci bölük düz, qalanları sağa dön, diqqət sağa, attımla, marş! Azərbaycan Respublikasının dövlət bayrağı altında silahlı qüvvələrin parad heyətlərinin təntənəli yürüyüşü başlanır. Parad heyətlərinə Azərbaycan bayrağı, 3-cü dərəcəli vətənə xidmətə görə ordenləri ilə təltif edilmiş general-leytenant Ayaz Həsənov başçılıq edir. 100 il öncə Azərbaycan Xalq Cümhuriyyəti dövründə qəbul edilmiş üçrəngli dövlət bayrağımız 72 ildən sonra Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə yenidən qaldırılmış, xalqımız və silahlı qüvvələrimizin şəxsi heyəti bu bayraq altında yeni-yeni zəfərlərə doğru inamla irəliləməkdədir. Dövlət bayrağının ardınca Azərbaycan ordusunun qoşun növlərinin bayraqları aparılır. 2016-cı il aprelində İzoli, Cəbrayıl, Tərtər rayonlarının 800 hektardan çox ərazisinin
işğaldan azad edilməsində suisi xidmətləri olan hərbi hissələrin və bu yaxınlarda Naxçıvan Muxtar Respublikasında bir çox strateji hissələr azad edərək 10 min hektardan çox ərazi nəzərə götürülməsində fərqlənən əraziyin qoşulusunun hərbi hissələrinin döyüş bayraqları, bayraq qrupunun rəhbəri milli qəhrəman Polkovnik Gür Həmidovdur. Ulu Öndər Heydər Əliyevin 1971-ci ildə yaratdığı Cəmşir Naxçıvanski adına hərbi liseyin kursantlarından ibarət paradiyə heyəti tribunaya yaxınlaşır. Azərbaycan ordusunun yaranmasında və formalaşmasında xalqımızın haqlı olaraq Heydər Əliyev məktəb adlandırdığı kursu təyinatlı təhsil ocağının müstəsna xidmətləri var. Azərbaycan ordusunun zabitlərdən ibarət parad heyətləri tribunaya yaxınlaşır. Ulu öndərimiz Heydər Əliyev vaxtilə demişdi, vətəni, torpağı, dövləti qorumaq peşəsi hər bir peşədən üstündür, şərəflidir. Zabitlərimiz xalqımızın, ordumuzun gələcəyinin təminatıdır. Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin kursantlarından ibarət parad heyətləri. Parad heyətlərinə general-mayor Fizuli Sarov başçılıq edir. Azərbaycanın xüsusi təyinatlı təhsil müəssisələrinin flaqmanı olan bu məktəbdə müxtəlif ixtisaslar üzrə peşələr hazırlanır. Hərbi Hava Qüvvələri və Hava Hücumdan Müdafiə Qoşunları fakültəsinin kursantları tribuna önündən keçir. Hərbi Dəniz Qüvvələri Fakültəsinin kursantları tribunaya yaxınlaşır. Bu fakültədə dənizçi ixtisasları üzrə peşəkar zabitlər hazırlanır. Qardaş Türkiyə Cümhuriyyəti Silahlı Qüvvələrinin Arad heyəti tribunaya yaxınlaşır. Arad heyətinə yüzbaşı Doğan Aksoy başçılıq edir. 100 il öncə atabalarımızla birlikdə Bakını Bolşevik erməni işğalından azad edən Türk əsgərlərinin varisi olan Türk qardaşlarımızı ürəkdən salamlayırıq. Yaşasın Türkiyə, Azərbaycan qardaşlığı. Bir məramlı əməliyyat imkanları konsepsiyası, əməliyyat evlərdən taburlarını təmsil edən hərbi qulluqçular, paradiyyətlərinə general-mayor Hikmət Həsənov başlıq edir. Zülməramlı taborumuz bugün zülməramlı əməliyyatlarda hər iştirak edir. Beynəlxalq sülhün, sabitliyin, bərqərar olmasına ölkəmizin heybəsini verir. Azərbaycan zülməramlıları hazırda NATO-nun gəl-gəldi dəstək yeni döyüş misiyası çərçivəsində Əfqanistanda döyüş tapşırıqlarını şərəflə yerinə yetirirlər. Əməliyyat imkanları konsepsiyası taborunun hara deyəti. Əməliyyat ehtiyatları taborunun parad heyəti tribuna yaxınlaşır. Bu tabor birliyin güclü ehtiyatıdır. Əməliyyat fəaliyyətində qarşıya qoyulmuş bütün döyüş tapşırıqlarını yerinə yetirməyə hər an hazırdır. Xüsusi təyinatların, qüvvələrin, dəniz kədarları bölmələrinin hərbi qulusları tribuna yaxınlaşır. Parad heyətlərinə Azərbaycan bayrağı ordenli general-mayor Hikmət Mirzəyev başçılıq edir. Müasir silah, xüsusi avadanlıq, texnika ilə təsis edilmiş xüsusi təyinatlar ən ekstremal şəraitdə belə qarşıya qoyulmuş müxtəlif dərəcəli tapşırıqları uğurla yerinə yetirmə imkanına malikdir. Dövlət dəniz hüdudlarının müdafiəsi üzrə dənizdə və su altında bütün döyüş tapşırıqlarını yerinə yetirməyə hər an hazır olan dəniz piyadaları və döyüş tapşırıqları tribuna önündən keçir. Daxili İşlər Nazirliyinin parad heyəti. Parad heyətinə
General Mayor Rodik yeniden basılıq edir. Onlar vətəndaşın, cəmiyyətin, dövlətin mənafinin qorunması, ictimai əsasın mühafizəsi, mühim dövlət obyektlərinin mühafizəsi üzrə tapşırıqları məvqeyətlə yerinə yetirirlər. Dövlət təhlükəsizlik xidmətinin hərbi qulluqçuları tribunaya yaxınlaşır. Parad heyətinə polkovnik Rövşən Muxtarov başçılıq edir. Dövlət təhlükəsizlik xidməti xalqımızın mənafeyini, dövlətimizin təhlükəsizliyini bu gün qətiyyətlə qoruyur. Fövqəladə Hallar Nazirliyinin hərbi qulluqçuları parad heyətinə mayor Məhəmməd Xərili başçılıq edir. Fövqəladə Hallar Nazirliyinin şəxsi heyəti, fövqəladə halların həsadlarını aradan qaldırması, xilas etmə, humanitar əməliyyatların həyata keçirməsi üzrə öz dərslərini nəinki ölkə tarixində, habelə xarici dövlətlərdə də şərəflə yerinə yetirirlər. Dövlət sərhəd xidmətinin hərbi qulluqçuları, parad heyətinə Azərbaycan bayrağı, vətənə xidmətə görə ordenləri ilə təltif edilmiş polkovnik Rəsul Tağıyev başçılıq edir. Dövlət sərhəd xidmətinin hərbi qulluqçuları vətənimizin hüdudlarını etibarlı şəkildə mühafizə edirlər. Xüsusi dövlət mühafizə xidmətinin Milli Qvardiyasının hərbi qulluqçuları tribun önündən keçir. Parad heyətinə polkovnik leytenant Qurban Səfərov başçılıq edir. Xüsusi dövlət mühafizə xidməti ölkə rəhbərliyinin rezidansa gələn xarici ölkələrin rəsmi nümayəndələrinin təhlükəsizliyini təmin edir. Azərbaycan ordusu yenilməzdir, güclüdür. Azərbaycan əsgəri vətənpərvərdir, mübarizdir, qorxmazdır. Silahlı qüvvələrin 100 iliyinə həzır olmuş paradı birləşmiş hərbi orkestr müşayiət edir. Baş hərbi dirijor Respublikanın xalq artisti Profesör General-Mayor Yusif Axundzadədir. Vətənpərvəli ruhu ilə silahlanmış Azərbaycan əsgərinin qarşısında bu gün ən müasir silahlara sarılmış düşmən belə tab gətirə bilməz. Azərbaycan əsgəri bu keyfiyyətləri 2016-cı ilin aprel döyüşlərində də, bu yaxınlarda Şərur rayonu istiqamətində də bir daha təsdiq etdi. Strateji əhəmiyyət daşıyan yüksəkliklər silsiləsinin geri qaytarılması sübut edir ki, Azərbaycan məhz möhtərəm prezidentimiz Cənab İlham Əliyevin Ali Baş Komandanlığı altında öz tarixi torpaqlarını mütləq geri qaytaracaq. Respublikamızın ərazi bütövlüyü təmin ediləcək. Eşq olsun Azərbaycan ordusuna! Bugün Azərbaycan bayrağı Talış zirvəsində, Lələtəpədə, Naxçıvanın günnüt, Qızılqaya yüksəklərində əzəmətlə dalğalanır. Tezliklə üç rəngli zəfər bayrağımız Xankəndidə, Şuşada, Laçında və işğal altında olan digər torpaqlarımızda da əzəmətlə dalğalanacaqdır. Azərbaycan ordusunun güc və qüdrətinin təqdimatı, ən müasir hərbi və xüsusi texnikaların keçidi başlanır. Xüsusi təyinatlı avtomobil texnikaları və silah sistemləri kolonuna Azərbaycan bayrağı 3-cü dərəcəli vətənə xidmətə görə ordenləri ilə təltif edilmiş General-Leytenant Nizam
Osmanov bastırıq edir. Çox təyinatlı, zirəli avtomobillər tribunaya yaxınlaşır. Bu avtomobillər kəşfiyyat, komanda qərargah, müxtəlif silah növləri ilə təhsis edilmiş xüsusi çevik qüvvələrin maşını olmaqla bir neçə konfigurasiyada mövcuddur. Zirəli avtomobil üzərində quraşdırılmış Spike LR tank əleyhinə idarə olunan raket kompleksi 4 kilometrə qədər uzaqlıqda silahlanmaya yeni qəbul edilmiş daha güclü Spike YF tank əleyhinə idarə olunan raket kompleksi isə 8 kilometrə qədər uzaqlıqda gecə və gündüz istənilən hava şəraitində düşmənin tank və digər zirəh texnikalarını məhv etmək gücündədir. 2016-cı ilin aprel döyüşləri zamanı bu silah vasitəsilə 30-dan artıq düşmən tankı və digər zirəhli döyüş texnikaları məhv edilir. Zirəhli avtomobillər üzərində quraşdırılmış 120 mm-lik özü yeriyən minadan qurğusu. 7 kilometrə qədər uzaqlıqda yerləşən düşmənin canlı qüvvə və ateş vasitələrini yüksək, dəqiq minalarla məhv edir. Avtomobillər üzərində quraşdırılmış 120 mm-lik özü yeriyən minadan qurğusu. Üzərində pilotsuz uçuş aparatları əleyhinə qurğu yerləşdirilmiş zirəhli avtomobillər tribun önündən keçir. Mina əleyhinə yüksək müdafiə sistemi ilə təchiz olunmuş Maral 1 və Maral 2 zirəhli avtomobilləri düşmənin canlı qüvvəsini, zirəhli texnikasını 2 kilometrə qədər məsafədə məhv etmək gücündədir. Maksimal sürəti saatda 120 kilometrdir. Bu hərbi texnikalar Respublikamızda Müdafiə Sənayesi Nazirliyinin zavodlarında istehsal. Ağır hərbi texnika istehsalında yenilik hesab edilən zirəhli transportyor BTR-82A. Bu zirəhli texnikalar tek kanalları ilə təchiz edilmiş, tek navigasiya sistemi ilə təmin olunur. Yərpəliyinə çox təbəqəli müdafiənin yeni sistemi tətbiq edilir. Tribuna önündən Dövlət sərhəd xidmətinin hərbi texnikaları keçir. Çevik hərəkət maşınları, zirəhli piyada daşıyan maşınlar, zirəhli transportyorlar, mobil müşahidə sistemləri. Bu hərbi texnikalar dövlət sərhədlərimizin mühafizəsi üçün təyin olunur. Yüksək manevr qabiliyyətinə qarşıda duran döyüş tapşırıqlarının yerinə yetirilməsi məqsədi ilə qısa vaxt ərzində bölmələrin təyin olunmuş yerlərə çatdırılması üçün nəzərdə tutulmuş bu avtomobillərin üzərində quraşdırılmış müxtəlif texniki xassiyyəli avtomatik silahlarla düşmənin canlı qüvvəsini, ateş nöqtələrini, zirəhli texnikalarını məhv etmək mümkündür.
Xüsusi texnikalar tribunaya yaxınlaşır. Kolona günən möhtərəm prezidentimizin sərəncamı ilə 3-cü dərəcəli vətənə xidmətə görə orden ilə təltif olunmuş general-mayor Hilal Nəcəbov başçılıq edir. Çöl şəraitində qərargah və kəşfiyyat orqanları fəaliyyətini təmin etmək üçün nəzərdə tutulmuş zirehli komanda qərargah və kəşfiyyat avtomobilləri. Bu maşınlarda quraşdırılmış və kabinədən idarə olunan Lorenz yerüstü müşahidə stansiyası bilavasitə qoşunların döyüş düzülüşündə fəaliyyət göstərərək kəşfiyyat məlumatlarının əldə edilməsinə və real vaxt rejimində idarə edilmə məntiqəsinə ötürülməsinə imkan verir. Arbiter 1K zərbə pilotsuz uçuş aparatı tribunaya yaxınlaşır. Bu aparat hava kəşfiyyatının aparılması, taktik səviyyədə düşmənin canlı qüvvəsi və yüngül zirəh texnikasının zərərsizləşdirilməsi üçün. Arbiter 3B pilotsuz uçuş aparatı hərbi tapşırıqların, o cümlədən müşahidə, kəşfiyyat, arteriya dəstəyi və xüsusi əməliyyatlarla bağlı qarşıya qoyulmuş vəzifələr icrası üçün istifadə edilir. Avtonom fəaliyyəti 7 saat, uçuş məsafəsi isə 150 kilometrdir. Aerostrat BP taktiki virus uçuş aparatı uçuş sürəti 157 kilometr saat, hündürlük diapazonunda 5 kilometrə qədər 200-250 kilometr fəaliyyət radiusunda havada qalma qabiliyyəti 12 saatdir. Uzun müddət havada qalma qabiliyyətinə malik müasir PEK navigasiya sistemi ilə təşhis olunmuş Heron pilotsuz uçuş aparatı havada qalma imkanı 45 saat, hündürlük diapazonu 11.000 metrdir. Orta ölçülü, çox məqsədli Hermes 900 taktik pilotsuz uçuş aparatı. Uzun məsafələrlə taktiki tapşırıqları yerinə yetirmə imkanına malik olan Hermes 450 pilotsuz uçuş aparatı tribuna önündən keçir. Düşmənin hava hücumundan müdafiə kompleksləri, rabitə, radioelektron, komanda mərkəzlərini məhv etmək üçün nəzərdə tutulmuş AROP pilotsuz uçuş aparatı. Apriya döyüşlərində bu aparat düşmənə axsıdıcı zərbələr vurur. Zirehli tank texnikas kolonu artıq azadlıq meydanındadır. Zirehli tank texnikas kolonuna Azərbaycanın milli qəhrəmanı general-leytenant Rövşən Əkbərov başçılıq edir. ...122 və 152 millimetrlik özü yeriyən artilleriya qurğuları. Bu qurğular 15-17 kilometr uzaqlıqda yerləşən düşmənin canlı qüvvə, ateş vasitələrini, uzun müddətli müdafiə qurğularını, artilleriya, minatan bateriyalarını məhz etmək gücündədir.
daha yeni bir 152 milimetrelik Mustaes özü yeriyen artilleriye kurgusu. Bu kurgu yüksek ateş, manevra imkanlarına malikti. İdare etme sistemiyle tesis edilir. 29 kilometre kadar uzaklıkta yerleşen düşmanı mahvetmek yüzündedir. 203 milimetrelik Hyon özü yeriyen artilleriye kurgusu ise 37.5 kilometre kadar uzaklıkta düşmanı mahvetme imkanlarına malikti. Bir merminin mahvetme radyosu 200 metredir. 220 milimetrelik ağır ot taşan sistem TOS 1A. Bu sistem 6 kilometre kadar uzaklıkta 4 hektar arazide yerleşen düşmanı mahvetmek gücündedir. Bir dövüş başının yaylım ateşiyle mahvetme sahası 40 hektardır. Özü yeriyen Hangareyne komple Hrizantema Hribon önünden geçir. ...120 milimetrelik özü yeriyen artilleriye kurgusu Vena. Yüksek ateş manevra imkanlarına malik olup 13 kilometre kadar uzakta yerleşen düşmanın canlı kuvve ateş vasitelerini mahvedir. Yadaların göğüs masını BMP-2 Hribon önünden geçir. Bütün mobilya yüksek ateş gücüne itibarlı müdafiye imkanlarına malik BMP-3'ler Hribon önünden geçir. Tank T-72 M1 bu zirehli tepka 45 yıldaki dünyada en dövüşken tank gibi tanınır. T-90 S tankı bu zirehli tepkan istihdalında en son naliyetler tatbik edilir. Tank aleyhine idare olunan raketlerle ateş mesafesi 5 kilometre kadardır. Hribon önünden hava hücumundan müdafiye silahları sistemlerinin kalanı geçir. Parat düzülüşüne 3. dereceli vatana hizmeti göre orderiyle tatbik edilmiş General Leytenant Ramiz Hayrov başlık edilir. Hatta 1T Zenit raket kompleksi. 35 kilometre kadar mesafede 25 bin metre kadar hündürlükte uçan hedeflere zarar vurmak için tayin edilmiş S-125 Zenit raket kompleksi. Yüksek mobilliği dakikliğiyle seçilen modernleştirilmiş Buk MB Zenit raket kompleksi. Bu kompleks 42 kilometre mesafede 25 bin metre kadar hündürlükte heyarelerin, helikopterlerin, kanatlı takki balistik raketlerin, pilotsuz uçuş aparatlarının mahvedilmesi için tayin edilir. S-300 favorit çok kanallı universal mobil zenit raket sistemi. 200 kilometre kadar mesafede 27 bin metre kadar hündürlüklerde bütün sürat diapazonlarında muasir perspektifli tayyareleri, stratejik kanatlı raketleri, taktiki ve operatif taktiki balistik raketleri mahvetme imkanına maliktir.
Halkımız emin olabilir ki bugün harbi paradır maaş ettirilen silah sistemleriyle Azerbaycan'ın hava mekanı malize olur. Ehbabı şekilde korunur. MLS Barak 8 hava hücumundan müdafiye kompleksi. Düşmenin 70 kilometre uzaklıkta. Barak 8 YAP sistemiyle 150 kilometre uzaklıkta bütün hava hücumu vasiteleri aerodinamik hedefleri mevcutmaya mümkündür. Azerbaycan ordusunun silahlanmasına jubileye arifesinde dahil olmuş yüksek dergiliye malik kanatlı hava yer raketi. Bu rakete düşmenin hava hücumundan müdafiye hedeflerini, dayanacak olan aviasyonu, strateji objektleri mahvetmek mümkündür. Artilleri silahları sistemlerinin kalonu tribuna yakınlaşır. Kalona Azerbaycan bayrağı ordenli General Mayor Zahid Seyran başlık edilir. 122 milimetrelik, 152 milimetrelik, 152 milimetrelik yedeklenen top haubitsar tribuna önünden geçir. Yedeklenen hafızalardan sonra silahlanmaya yeni dahil olmuş, modernleştirilmiş, avtomatik idare etme sistemiyle teşhis edilmiş 152 milimetrelik özü geriyen artilleriye kurulusu. Dana artık tribuna yakınlaşıyor. Bu kompleks 20 kilometre kadar uzaklığında yerleşen düşmenin canlı güvve, teknika, mühendis kurgularını mahvetme imkanına maliktir. 160 milimetrelik yaylım ateşli reaktif sistem Grad'la bir dövüş başının yaylım ateşiyle mahvetme sayısı 25 hektardır. Silahlanmaya yeni kabul edilmiş avtomatik idare etme sistemiyle teşhis olunmuş 122 milimetrelik yaylım ateşli reaktif sistem RM-70. Bu dövüş basınlı yaylım ateşiyle mahvetme sayısı 3 hektara kadar. Avtomatik idare etme sistemiyle teşhis edilmiş 122 milimetrelik yaylım ateşli reaktif sistem Sakarya. ...21 kilometre kadar uzaklıkta, 16 hektar arazide, Cemleşme rayonlarında düşmenin ihtiyatlarını, canlı güvve, ateş vasitelerinin mevcutma kabiliyetinde olan 122 milimetrelik yaylım ateşli reaktif sistemler Kral BM-21, BM-21 ve Afriye dövüşleri zamanı düşmene sarsıcı zerbe vurmuş avtomatik idare etme sistemiyle teşhis edilmiş 300 milimetrelik yaylım ateşli Smerç reaktif sistemi. Bu 90 kilometre kadar uzaklıkta 67 hektar arazide yerleşen düşmeni mahvetmek içindir. 300 milimetrelik
yaylım ateşli reaktif sistem kasırga. Raket silahları sistemleri tribuna yakınlaşır. Kalona, Alkovnik, Yukar, Elverdi'ye başlık edilir. Avtomatik idare etme sistemiyle teşhis edilmiş 306 milimetrelik ameliyat taktik raket kompleksi ekstra. Bu kompleks yüksek dakikliğiyle 150 kilometre kadar uzaklıkta düşmanı mahvetmek gücündedir. En muasir taleplere cevap veren öz dakikliğiyle seçilen avtomatik idare etme sistemiyle teçhiz edilmiş 301 milimetrelik ameliyat taktiki yer yer sistemli Halaniz raket kompleksi. Yüksek dakikliğiyle 300 kilometre kadar uzaklıkta düşmanı mahvetmek gücündedir. En yeni avtomatik idare etme sistemiyle teşhis edilmiş 624 milimetrelik ameliyat taktiki raket kompleksi LORA yüksek dakikliğiyle 300 kilometreden artık uzaklıkta 240 kilogramlı dövüş başçılığıyla aynı zamanda 4 muhtelif hedefi mahvedebilir. Bir raketin mahvetme radyosu 100 metredir. Bugün denizde Bakı buhtasında reydde dayanmış hərbi dəniz qüvvələrinin döyüş gəmiləri, dövlət sərhəd xidmətinin sahil mühafizəsi xidməti və hərbi hava qüvvələri ilə birgə Respublikamızın dəniz sərhədlərinin etibarlı mühafizəsini təmin edir. Birazdan döyüş təyyarələri və döyüş helikopterləri səmada öz güc və imkanlarını nümayiş etdirəcəklər. Bugün hərbi hava qüvvələrimiz hərbi əməliyyatlar teatrının istənilən nöqtəsində düşmənə sarsıcı zərbələr endirmək qabiliyyətinə malikdir. Qırıcı bombardmançı aviasiya bütün hündürlüklərdə hava hədəflərini məhv etmək, yerləşdiyi məkandan asılı olmayaraq yerüstü obyektlərə, hədəflərə zərbələr endirmək iqtidarındadır. Hücumçu döyüş helikopterləri tam qüvvələri ilə vurğu qoşunlarına aviasiya dəstəyi göstərmək və bütün cəbhə boyu düşmənə fasiləsiz təsir etmək gücündədir. Ərbaba qüvvələrinin aviasiya rəisi Azərbaycan bayrağı ordenli Polkovnik Qurban Əhməd rəhbərliyi edir. Birinci helikopter Azərbaycan Respublikasının dövlət bayrağını aparır. Helikopteri kapitan Musayif Əzəliyev idarə edir. Ümummilli lider Heydər Əliyevin portretini aparan ikinci helikopterin skan arxasında mayor Gümrah Qurban oldu. Ulu Önder Heydər Əliyev yaşadı, yaşayır və yaşayacaqdır. Cüddü düzülüşündə 2 ədəd Bell 412 tipli helikopter Azadlıq meydanının üzərindən uçur. Cüddüyə kapitan Səbuhi Həşimov rəhbərlik edir. Cüddü düzülüşündə 2 ədəd K-32 tipli helikopterlər. Bu cüddüyə mayor Ziya Əliyev rəhbərlik edir.
Erenk düzülüşünde 4 adet Mi-24 Gripen tipli helikopterler Grupa Mayor Mayıs Kocaev rehberliği edir. Mi-24 Gripen tipli çok funksiyonlu hərbi nəqliyyat helikopterleri sutka ərzində mürəkkəb hava şəraitində döyüş tapşırıqları yerinə yetirir. Mi-17-4 döyüş nəqliyyat helikopterleri. S-8 və idarə olunan Lahat və ya Spike en los tipli raketlərlə döyüş tapşırıqları yerinə yetirməyə qadir olan helikopterlər. Pering düzülüşündə 6 ədəd L-39 təyyarələri azadlıq meydan üzərindən uçur. Təyyarələr qrupuna Polkovnik leytenant Ramin Həsənov rəhbərlik edir. Romb düzülüşündə 4 ədəd MiG-29 təyyarələri artıq azadlıq meydanının üzərindən keçir. Grupa Polkovnik Zaur Rüstemov rəhbərlik edir. Heyrin üzülüşündə 6 ədəd Su-25 hücum təyyarələri artıq tribuna yaxınlaşır. Təyyarələr qrupuna Polkovnik leytenant İntiqam Rızayev rəhbərlik edir. Onlar Azərbaycanın yetirmələrində. Vaxtilə onu öndərimiz Heydər Əliyev demişdi. Çox sevinirəm ki, indi milli şahinlərimiz var. Altıya'da Su-25 hücum təyyarələri grup şəklində yüksək pilotaj fiqurlarını nümayiş etdirir. Qrupa Polkovnik Namiq İstanbul'a rəhbərlik edir. İndi aviasiya tarixində Su-25 tipli təyyarələrlə heç bir ölkədə bu yüksək pilotaj fiquru icra edilməyib. Hərbi aviasiya tarixində ilk dəfə olaraq Azərbaycan şahinləri riskli pilotaj fiqurunu həyata keçirəcəklər. Şəkildə yüksək pilotaj fiqurları nümayiş etdirir. Təyyarəni Polkovnik Zaur Rüstemov idarə edir. Buraxılışında dediyi kəlamı xatırlayırıq. Sevinirəm ki, bizim şahinlərimiz Azərbaycan səmasını daim qorumağa, Azərbaycan ərazisini qorumağa, Azərbaycanın müstəqilliyini qorumağa qadirdirlər. Azərbaycanın milli şahinlərinə eşq olsun! Qeyd etdiyim kimi, birazdan
6 ədəd Su-25 hücum təyyarələri qrup şəklində heç bir ölkədə icra edilməyən hərbi aviasiya tarixində ilk dəfə olaraq Azərbaycan şahinləri riskli bir pilotaj figurunu həyata keçiriləcəklər. Azərbaycan şahinləri Azərbaycan səmasında müqəddəs üç rəngli bayrağımızın rənglərini təmsil etməklə riskli pilotaj figurunu həyata keçirirlər. Qoy var olsun üç rəngli dövlət bayrağımız, eşq olsun milli şahinlərimizə. Ən riskli plantaj, alqış sizə Azərbaycan şahinləri. Yüz düzülüşündə 16 ədəd Mi-35 və Mi-24 helikopterləri Bakı buxtası üzərindən keçir. Qrupa polkovnik Həmzə Allahverdiyev rəhbərlik edir. Bugün silahlı qüvvələrimiz əskər və zabitlərimizin, həmçinin müəssir silah hərbi texnikalarımızın timsalında güc və qüdrətini bir daha nümayiş etdirdi. Ölkəmiz bugün etibarlı şəkildə müdafiə olunur. Silahlı qüvvələrimiz Azərbaycan Respublikasının ərazi bütövlüyünü təmin etməyə hər an hazırdırlar. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, hörmətli qonaqlar, bununla da Azərbaycan Respublikası Silahlı Qüvvələrinin 100 illiyinə həsr olunmuş hərbi parad başa çatdı. Diqqətinizə görə sağ olun. Bugün Bakı səmasında Türk ulduzları da öz məharətlərini nümayiş etdirəcəklər. Fasilədən sonra sizi həmin hususları izləməyə dəvət edirik. Sağ olun. Qeyd edək ki, iyunun 25-də Prezident İlham Əliyev Azərbaycan ordusunun yaranmasının 100 illiyi münasibəti ilə ölkəmizin ərazi bütövlüyünün qorunub saxlanmasında xüsusi xidmətlərinə, qarşıda qoyulan tapşırıqları yerinə yetirərkən fərqləndiklərinə görə bir qrup hərbi qulluqçunu orden və medallarla təltif edib. Dövlət başçısı həmin sərəncamla təltif olunan Müdafiə Naziri General Polkovnik Zakir Həsənova 1-ci dərəcəli Rəşadət ordenini təqdim etdi. General Polkovnik Həsənov təltif üçün gəldi. Sağ ol. Azərbaycan Respublikası xidmət edirəm. General Polkovnik Nəcməddin Sadıqov və General Leytinant Kərəm Mustafayev də dövlət başçısının sərəncamı ilə Rəşadət ordeni ilə təltif olundular. General Polkovnik Nəcməddin Sadıqov. Təbrik edirəm. Sağ ol. Azərbaycan Respublikası xidmət edirəm. General Leytinant Kərəm Mustafayev, təltif üçün təqdim olunur. Sağ olun. Azərbaycan Respublikası xidmət edirəm. Sonda xatirə şəkilləri çəkdirildi.